Əziz Zəfər TV izləyiciləri, bugün 8 Mart 2022-ci ildir. Biz növbəti dəfə, həm də onu vurğulayım ki, Novruz bayramı çərşənbə axşamıdır. Biz növbəti dəfə, hətta Qoşar müəllimə xəbəri olmadan Suraxanı hüquq şöbəsinin, yəni Azərbaycan Respublikası Şəhid Ailələri, Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Suraxanı şöbəsinin hüquq şöbəsində hüquq şöbəsinin müdürü Qoşqar müəllimin otağına gəlmişik və Qoşqar müəllimin bu qısa müddətdə iş dövründə gördüyü işlərlə idarə heyəti tanış oldu. Qoşqar müəllim doğrudan da həm bizim İctimai birliyə layiqli, həm özünə 3-cü qrup qazisi kimi, hər bak edemiyanı qutarmış baş leytenant kimi özünə layiq olan işlər görür. Mən təklif etdim həmkarlarıma ki, Qoşqar müəllimi fürsətdən istifadə edək, Novruz bayramı münasibəti ilə Fəxri Fərmanla təklif edək və sizləri tanış edim. Ramin müəllim, Nəzarət Təftiş Komissiyasının sədri, Hüseyn Cavid, Baş İdarənin birinci müavini, Hüquq Şöbəsinin Baş İdarə Hüquq Şöbəsinin rəisi və Qoşqarı adını dedim. Mən Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, eyni zamanda Zəfər TV-VM kanalının baş redaktor təsisçisi, Səbar Şöbəsinin sədri kimi söz istəyirəm, verəm. Ramin müəllim, sizə diplomları tərtib edəndə də biz özümüz qardaşımıza tərtib edəcəyik. Buyurun. Hərbinizə mən də öz adımdan, idarəmiz adımdan bütün Azərbaycan xalqının, başda şəhid anaları, şəhid ailələri olmaqla hamısının 8 martlarını, hamısının bugünkü gün çərşənbəsini təbrik edirəm. Bugünkü gündəki yığılmışıq Suraxan rayon şöbəsinə hər zaman bizim üçün bir yol var, həmişə demişik, şəhidlərin yolu. Bugün də bizim aramızda, bugün də bizimlə barabar nəinki Suraxan rayonundan, bugündən sonra Qoşqar da bizimlə İdarə heyətinin yolu ilə bu tədbirlər burada davam edəcək, biz onun yanında olmaqla. O da ondan göstərdi ki, biz onun gəlib iş prinsipinə maraqlandıq, iş prinsipini görəndə ki, nəinki birinci, nəinki ikinci, elə birinci qrup, birinci Qarabağ şəhidlərinin adlarının siyahı alınmasında, ikinci Qarabağ şəhidlərinin siyahı alınmasında və intensiv olaraq bu tədbirlərdə, hansı ki tədbirə deyil, o tədbirlərlə maraqlanmağında bu özü böyük bir süzayətdir. Necə ki, döyüşlərdə döyüşüb, süzayət göstərib, necə ki, döyüşlərdə öz adını tarixə yazdırıb. Bundan belə də sənə qardaş, uğurlar arzu edirəm. Bizim hamımızın birliyi, biz bir nə qədər bir olsaq, hər zaman yenə deyirəm, necə ki, düşmana qalib gəldik. Bundan sonra da bütün sədlər hamısının üstünə keçəcəyik. Sağ olsun dövlətimiz də ki, millətimiz də, dövlət başçımız da, sənə bir ham eləyir də ki, indiki zamanda bütün ictimai birliklərin yaranmasında özü səslənib, özü bizlərə bu yolu açıb ki, biz daimi bütün addımlarımızı Cənab Prezidentin o yürütdüyü siyasətin arxasınca gedək və ona dəstək olaq və ona kömək olaq. Demək, bizim baş idarəmiz sədri Tahir Məmmədov tərəfindən imzalanmış bir fəxri fərmanımız var. Bu fəxri fərmanı həvalə edirəm Hüseyn Cavid baş idarənin birinci müavini kimi siz sözlərinizi deyib tərtib edəsiniz. Mən deməli, ilk öncə anamın qardaşımız demişdi, mən Azərbaycan Respublikası Şəhid Ailələri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin sədri Tahir Məmmədov, eynən İctimai Birliyin 52 min üzvü adından və öz adımızdan, İdarə Heyəti adımızdan bir gün öncə Azərbaycan xalqının, başda müzəffər ordunun müzəffər
aile başkomandanı, aile başkomandanımız İlham Əliyev cənablarını, ailəsini, şəhid analarımızı, şəhid bacılarımızı, bacılarını, ailələrini, analarını, hamısı 8 Mart Qadınlar Bayramı münasibəti ilə. İkinci bir tərəfdən, bu günlərin yel çərşənbəsidir, elə bir günə təsadüf edir ki, yel çərşənbəsidir. Yel çərşənbəsi münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirik. Bəli, qanunlarım qeyd elədi, bizim bir amalımız, bir məqsədimiz var ki, hər zaman şəhid ailələrinə, qazilərinə diqqətlə yanaşmaq, onların qayğısına qalmaq. Hər zaman biz məqsədimiz, amalımız olur ki, hər zaman onların yanında olaq. Və ümid varam ki, bu missiya, bu amal bizi axıra qədər bizdə davam edəcəkdir. Hər an biz şəhid ailələrinin, qazilərimizin, metrolarının yanında olacaq. Qoşqar qardaşımız da bizim sıralara bu yaxınlarda daxil olmağına baxma. Artıq ücret, mən belə baxıram ki, Qoşqar gec gəlim, amma güc gəlim. Güc gəlim, bəli. Deməli, mən otaq şəraitindən baxıram ki, deməli, Ram mənim qeyd elədi. Birinci Qarabağda şəhid olmuş, Surakhanlı rayonda şəhid olmuş şəhidlərin siyahısı var. Vətən müharibəsində şəhid olmuş şəhidlərimizin siyahlarını çıxartdırıb. Eynən də əvin qazilərin də çox güman ki, siyahları var. Bir də mən bir şey nəzərdə çatdım ki, mən stonsuna baxdım. Deməli, Qoşqar müəllim Mövlüd anım günlərini qeyd edib stonsuna qoyub ki, gözün qabağına ki, bilsin ki, nədir nə zaman. Qoşqar sənə bu işlərində uğurlar arzulayıram. Allah sənə can sağlığı versin, uzun ömür versin, qardaş. Belə o, həmişə, o kinoda deyir, eskanı belə saxla. Və hər zaman fəal aktiv ol, hər zaman bizim yanımızda ol. Allah sizlərə dəyməsin, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sənin göstərdiyin bu şücaətlərə görə Qarabağ Azərbaycandır, şəhid ailələrinə, qazilərə və müharibə veteranlarına. Onların övladlarına göstərdiyi diqqət və qayğıya görə Noruz bayramı münasibəti ilə tərtib olunur. Azərbaycan Respublikası şəhid ailələri, əlləri və müharibə veteranları müdafiəçi ictimai birliyini, Surakhanlı rayonu böyük şöbəsinin müdiri və sədrin birinci müavini Aslanov Qoşqar Şahmalıoğlu. Azərbaycan Respublikası şəhid ailələri, əlləri və müharibə veteranları müdafiəçi ictimai birliyinin sədri Tahir Məmmədov tərəfindən tərtib olunur. Təbrik edirik qardaş səni. Sağ ol, sağ ol. Sağ ol, bol olsun, nailətlərin bol olsun. Demək, mən özüm də bir tərtib gətirmişəm Zəfər Tevbə adına. Yas müəllimdən söz verəcəyik. Yas müəllim özü də vətən müharibəsində, birinci qarılan müharibəsində ən əsasız zabit kimi çox qəhrəmancasına döyüşmüş insanlardan biridir. İstəyirəm, arası kəsilməsin. Bu fərmanı da şəxsən mənim tərəfimdən imzalanmış. Qarabağ Azərbaycandır. Şəhid ailələrinə, qazilərə və müharibə veteranlarına, onların övladlarına göstərdiyi diqqət və qayğıya görə Novruz bayramı münasibəti ilə tərtif olunur Alçıslanov Qoşqar Şahmalı oğlu. Zəfər TV VN baş redaktor təsisçisi Məhərrəm Əliyev tərəfindən. Bir dənə də şeyi vurğulayım, bir balaca da icazə versəniz, haşiyə çıxardım ki, biz qəflətən gəlmişik, bayram axşamı evimizdə oturmağa artıq bizim həvsələmiz çatmır. Ocaq başlarını gəzirik, gün düzdür gəlmişdik Qoşqar qardaşımın ocağın başına, lori dildə desə. Qoşqar qardaşımızın o siz göstərdiyiniz siyahlardan birinin şəhid anasının görüşünə gedəcəyik inşallah. Allah qoysa, yəqin ki, bizə bu yolda uğur nəsib olar. İlyas Məmə işin birisi. Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə veteranların hüquqlarının müdafiəsi ictimai birliyinin hüquq şöbəsi müavini İlyas Məmə. Uğrunda ölən varsa vətəndir. Yəni, mən çıxışımın bununla başlamaqda məqsədim var. Hər bir vətən, bir torpaq şəhid veribsə, o torpağın dəyəri var.
əgər vətənin torpağın şəhidi yoxdursa, dəyəri yoxdur. Mən belə düşünürəm. Çünki mənim atam da şəhid olub, dostlarım da yanımdan şəhid olub. Mən çox insanlar, çox şəhidlər görmüşəm. Hər dəfə görəndə də sadəcə olaraq göz yaşları tökürəm. Göz yaşları ona görə tökürəm ki, şəhid vətənə, torpağa öz canı verdi, getdi. Amma biz geridə qaldıq, biz geridə qalaraq hər gün ağlayırıq. Şəhid bir dəfə gözümdən yaş tökür. Canımı verəndə, Allah'a canı tapışıranda ki, vətən yolda mən canımı tapışırdım. Amma biz hər gün ağlayırıq. Mən qardaşımın çıxışına baxdım. Şəhid əvvəldən torpağa, vətənə canı verdi. Amma biz qaldıq. Biz hər gün şəhid olduq. Biz diri şəhidik. Biz diri şəhidik. Biz hər gün şəhid olduq. Qoşqar qardaşım, Allah canı sağ eləsin, var eləsin. Bu gün onun ocağına toplaşmışım. Mən içəri girəndə, həqiqətən də istədim o nəyəsə belə məndə vardı, nəyəsə baxım görüm deyim ki, bu nəyə görədir? Gördüm orada ramkalar, dedi ki, bizim Qarabağ qazilərinin hansı ki hal-hazırda ictimai birliyin sədir-sədir malumləri var, onların şəklini yapışdıracaq. Bəli, mənə məlumat vermişdir. İnsan bizə nə qədər yaxınsa, nə qədər bizim şəhidlərimizə yaxındır, nə qədər əlilərimizə yaxınsa, inan gələn ki, heç deməyə sözüm yoxdur. Burada da mən birinci Qarabağ, ikinci Qarabağ ümumi vətən müharibəsi deyirlər. Vətən müharibəsi şəhidlərinin siyahısını görəndə, İnancına istər-istəməz o bu rayondan nə qədər şəhid olduğu adamın gözünün qabağına gəlir və istəsən də istəməsən də bu var keçirirsən ki, yaxşı ki, belə gənclərimiz var, onların adı, familiyasını, doğum tarixin, nə vaxt şəhid olub, nə vaxt dəfn olunub, onu qeyd edirlər. Biz sizin kimi gənclərinə fəxr edirik. İnanıram ki, bundan sonra da tutduğun amalda, tutduğun işdə, tutduğun vəzifədə həmişə ləyaqətlə təmsil olunacaqsan. Vətənimizi, torpağımızı həmişə geniş alını açıq, ləyaqətli təmsil edəcək. Çox sağ olun, təşəkkür edirəm. Fəxr edirəm siz üçün. Təşəkkür edirik. İlyas müəllim, siz düz yumruqladınız. İlk iş gününün fəaliyyətinə başlayan kimi birinci bu siyahını icra hakimiyyətində Qoşqar müəllim özü gedib götürüb və mənə zəng elədi, dedi ki, mən belə bir şey eləmişəm. Hər birinin ailəsində baş çəkib, kömək ya və ya nəsə bir dəstək. Mənəvi dəstək, mənəvi dəstək. Mən belə bir şey qorulayım ki, əgər biz rayonlara gedirik, məsələn, ictimai birliyin sədirlərlə, malumlərlə görüşürük, söhbətlər aparırıq, deyirik ki, hakimiyyətə yaxın olmaq lazımdır. Çünki bizim məqsədimiz, hakimiyyətin yanında olmaq, şəhid və əlillərə köməlidir, ekranlara köməli göstərmək. Dəstək olmaq, düzdür. Bu günlərə əgər gəlib birinci gedib icra hakimiyyəti, o sənədi götürübsə, deməli hakimiyyətin yanına gedib ki, siz o siyahını bizə verin. Bilirsiniz də, indi bu gün hal-hazırda bir məsələlər ortalığa çıxır. Mənim bəzi insanlar dövlətə xələl gətirməsin, dövlətçilə xələl gətirməsin, qıraqdan bağırır ki, mənə baxmadılar, müalicə elətdirmədilər. Biz o insanlarda tabi bizə çıxarırıq. Amma bizə rayonlarda hal-hazırda elə bir insanlar lazımdır ki, bizə köməklik göstərsinlər. Biz hər bir insanın yanında ola bilmirik. Bizə lazım ki, o insanların yanında olmalı, bizə dəstək olsunlar, dəstək göstərsinlər ki, biz də həmin insanları tabaq üzə çıxardaq. Bəlkə birinin həqiqətən də o deyilən məlumatlardan, internetdən, televiziyadan xəbəri yoxdur. Cənab Prezidentimiz Ali Başkomandan əmr verib ki, bir nəfər də olsun, yaralı qalmasın, onların müalicə elətdirmək lazımdır və cəmiyyətə inteqrasiya elətdirmək lazımdır ki, onlar cəmiyyətə çıxsınlar və işlə təmin olsunlar. Elə qazilərimiz təbii ki, olanda, hansı ki o qıraqdan bizə baxmırlar sözünü deyəndə onu gedib tapmaq lazımdır ki, görək nə məqsədi var, nə məqsəd güdür və dövlətçilinizə niyə görə xərər gətirir? Əgər bunu prezidentimiz tapışırıq verirsə, hər yerdə də onu əməl edirlər. Bax, məsələn, Fəhd Cavir müəllim hastayanı mən görürəm ki, xəstəxanada mən də yatdım, gördüm orada qazilər gəlir. Bir səhər tezlərindən hazır olur. Bütün işin gücünü bıraxır, onlar yatırılır orada. Bəli, hətta bu yaxınlarda Sabirabaddan bir qazimiz. Bütün tədbirlərimizin... Şəhid Cavid bizdən qalmaq oradaydı. İzləyirəm, indi qardaşım Şirinov
bin lira bilir bilmir, ben onu usta tutsam, yüzüyleyim, pastayan da olur. Birinci haftada onu usta tutsam, bakıram. Onun zaman, Bahçı'da... Bazı insanlar, bazı insanlar... Bahçı'da mesela tebrikler koyur ama... Evet. Şirinoğlu'nun statüsünde şehit analardı, şehitlerdi. Evet. Mesela bu... Başka sen dünyanın en hoşbar insanısın ki sen bu tedbirinde Ramı Melim burada tuttun. Hep de, Çünkü Ramı Melim'in bölgelerinde de var. Ramı Melim'in indi tanımıram, Ramı Melim'i çoktan tanıyorum. İndi tanıştırdık. İller bunlar öyle. Hüseyin Cavidi indi tanımıram, 2-3 dövümdə o vaxt döyüş vaxtı. Mən amma məhz istədim ki, siz gələsiniz, çünki çox böyük işlər görürsünüz, qiymət verəsiniz, gənc qazimizdir. Mən dedim də. Tərb Akademiyanı qutarmış başı leytinatdır. Özü də ki, neçəncə də qutarmışsınız? Bu müharibədə də mənlə biliyorum. Baş eləm, indi mən özünü dinləmək istəyirik. Hə, buyursun. Buyursun. Mən də sabah tuzu da almayayım. Mən bu ictimai birliğe sədri mavini kesməmişdən öncə üzüvlüyü qəbul edirəm. Mən müraciət edib, üzüvlüyü almışdım. Sonra bu Zəfər TV VH kanalına birliğin gördüyü işləri ilə tanış olduğum, adamın özündə də həvəs yaradır. Şimdi o Zəfər TV-də göstərdir tədbirlər haqqında, tədbirlərə getmək haqqında filan. Mənim özümdə də maraq, həvəs oyandı. Sonradan müraciət elədim. Çox sağ olsunlar ki, mən də öz komandalarını, öz sıralarına götürüb hər birinizə təşəkkür edirəm. İnşallah ki, doğrularam özümü işimlə doğrularam. Sən atdığın birinci gün addımdan hər şey göz qabağındadır ki, sən paralarda olacaqsın inşallah. Allah hamımızın işini, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allahdan bir arzum budur ki, heç kəs o şəhidləri unutmasın. Amin. Biz de gez olmamış ki de yok Teşekkür, uğurlar arzu. Qeyd etdiyimiz kimi Qoşqar müəllimin otağından birbaşa Yüngülvari bayram sovqatı özümüz öz aramızda almışıq və gedirik şəhidimizin ailəsini bayram axşamı görüşünə. Hətta qonşuları ocaq qalıyıb. Bugün çərşənbə axşamı, yel çərşənbəsi axşamıdır. O cümlədən 8 martdır. Bayramınız mübarək olsun. Qabaqda gedən Hüseyin Cavidin maşınıdır. Ondan qabaq gedən Ramin Şirinovun maşınıdır. Bütün şəhid ailələri ilə, qazilərlə, müharibə veteranlarla daim maraqlanacağım. Bizim şəxsən Ramin Şirinov tanıdığı bir şəhidimizin evinə gəlmişik. İstərdik bu axşam şəhidin ailəsini biz qazilər az da olsa bayramını təbrik edək və təsəlli verək onlara. Allah şəhidlərimizə rəhmət eləsin. O söz elə belə deyilmi? Qazilər şəhidin şahididir. Ramı müəllim çox yaxından tanıyır şəhidimizin valideynlərini. Ramı müəllim zəhmət olmasa sizin dilinizdən eşitmək istəyərdik şəhidimizin haqqında. Dəyərli qardaş 2016-nın döyüşçüsüdür. Qəhrəmanıdır. Onda da çox gözəl sücaət göstərir. Bizim dəyərli qardaşımızın övladıdır. Bu döyüşlərdə də çox gözəl sücaət göstərdi. Həm 16 həm də döyüşü burada şəhid oldu. Vətən müharibəsində şəhid oldu. Atası Ay salamun əleyküm. Baba, mənim dəyərli dostum, mənim bu dəyərli qardaşım. Mənim qardaşlarım sizlə. Allah sizden razı olsun. Dedim ben sizden bu hadi Allah. Gel kesin. Kesin, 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 kesin. Salam ya, hoş. Hello.
mənim də götürürəm. Kardeşim yanımıza. Gel. Bilən qardaşımsın, bu ödəyə, o da mənim oğlum deyir. Qardaş, sən mən qaralı parısan. Qardaş balası. Bura qardaş evi deyir, bu mənim qardaşım balasıdır. Ədalət deyirəm, bunu qorumazlar. Ədalət mən zəng eləmişdi, deyirdi Ramin, yadındadır. Deyirdi Ramin, mən cavabı tapa bilərsən, gör hansı bir tərəfdədir. Bəs başladı yerdən demin, cavabı mən ədalət deyəbilirdim ki, sən dediyin yerlərdə başqa cürədə verirəm. Bir gün ədalət mən zəng elədi, dedi ki, Ama ben artık şehit atasıyım. Başımız sağ ol. Şehitler hamımız. Allah sabır izlemişti. Ben şehitler hamımızın baş tacıdır. Senden danışan şehit atası. Yadındadır. Şehit hiç vakit ölür. Şehit o vakit ölür ki unutulan da. Ama böyle o kola hiç vakit mümkün değil unutulmaz. Yani. Onlar ölüp hak dünyadadır. Ama biz diri şehirleri şahit olarak kalbimizde yapmayız. Her yerde bir hafta bakma sohbet döndürüm ki onlar gelip cennetler biz ama cehennem yaşayız. Onlar cennetler biz ama cehennem yaşayız. Siz cehennem yaşayırsınız. Hangi bir şey? Büyük ki ben onu yer edin size söz diyorum. Kankatize değmesin. Üzül sinemayı. Ben de bilirim siz bir konak gibi gelmişsiniz gibi ama yine de kapıda diyorsun. Elbet. Deyirəm ki, üzr istəmək sözümə görə, bəlkə xətə özə dəyər. Yox, elbet. Sözünüz zanlı şərəm ki, yola verəm. Yəni, ailəmlə danışan edirəm, yola verəm. Ona bilirəm ki, yola bilər haradansa. Qurulaq yola çıxıram, deyirəm, bəlkə hansısa bir erməni o yaralı evində saxlayıb, bəlkə gəldim. Bax, hər gün o fikirləşirəm. Baxmayaram, bir, dörd ay, üç ay olub, çətinim mənə. Allah səbir versin sana. Cümləmizə Allah səbir versin. Ama biz, sən ata olaraq sənə Allah qabul olsun. Düzdür. Yerini verə bilməsək də. Yox. Onu sənə qaytara bilməsək də. Biz elə mən bir cavid olaraq deyirəm. Yəni ictimai birliyimizin adından, qardaşlarımız adından, adından. Sağ ol. Biz də səbir övladım. Biz də səbir qardaşım. Biz sizə bugünkü bu cümlənə bir dəstək üçün gəlmiş. Yəni bilir ya o acılar heç vaxt unudulmur. Təsəllidən başqa onsuz da bir şey istəyə biləcək. Dayan üçün gəlmişik yanınızda olaq. Yəni sizin özünüz bilin ki, Cavid bu yerdən yox. Bu yerdən, bu xalqdan, bu millətdən gedib. O tək sizin oğuldur, o bizim oğlumuzdur, bizim qardaşımızdır, bizim şəhidimizdir. Ama ben bir fəxr edirəm sizdən gəlməyiz. Bu gündə bizim məqsədimiz o idi ki, borcları biz özümüz ictimai birliyi olaraq, Azərbaycan Respublikası şəhərlərinin əllər və marifətinin dəfəsi ictimai birliyi olaraq biz özümüzə bir borc bildik ki, bugünkü gün düzdür, 8 Mart Qadınlar Bayramı günüdür, həm də Azərbaycan xalqının yer çərşənbəsidir. Ən gözəl bayramlarından olan Noruz bayramının yer çərşənbəsidir. Biz o münasibətlə dedik ki, sonrasa gedək bir şəhidimizin qapısını açsaq, şəhidimizin valideynlərin yanında olaq. Mən bir fəxr edirəm. Bu günləri yer çərşənbəsidir. Bizim evimiz bizə dar gəldi.
Neye göre tabi geldi? Çünkü bizim canımızdan kanımızdan olan şehitlerimiz var. Olan atmalar, babamalar var. Biz özümüzü istediği olan yanında hissediyoruz. Ona göre de biz buraya gelmişiz ki biz senin kardeşliğinlerin oğlunun ne de hesap edersen biz oluruz. Bu yüzden ben şöğrenim. Ben bir şey diyeyim size. Hamımız evlat yiyecek. Mermin de diyor. Mehmet'te altın evim var. Allah var eləsin. Mənim əlim özü bu ikinci vətən müharibəsində də iştirak eləm bu yaşım. Birincidə də iştirak eləmişəm. Hətta aprel döyüşlərində də indi az çox iştirak eləmişəm. Qoşqar da müəllim sizdə bu Suraxanı rayonunda bizim ictimai birliyinin sədr müavinidir, ülkəçilərimizdə sədr müavinidir. İnşallah göstərdiyi sücət, belə deyim, işi. Prinsipinə baxanda bu yaxınlarda elə səhv olmalarında 20 gündə fəaliyyətə başlayıb. Ön elə xəftdən gəlmişik, baxırıq ki, birinci işi bunun Suraxanı üzrə nə qədər şəhid var, birinci Qarabağ müharibəsində indiyə qədər icra hakimiyyətindən hamısının siyasını götürüb yazıb qabağına ab günlərim ki, mən orada iştirak edəcəyəm. Özü də akademiyanı tutarıb, başlayıbdan 3-cü qrup qazidir, vətən müharibəsi qazisidir. Sıx əlaqə saxlayarsınız inşallah. Nə qulluğun olsa, o da sənə bir oğula vəzir. Oğlumun, biz də... Mən Rahmin müəllim görüşəndə biraz qısqandım, mən təzə gəlmişəm. Tanışdığına qısqandım. Sağ olun, mənim Respublika. İnşallah biz də birbirimizi tanıyarız. Rahmin müəllim, yəni, çox tanışız. Amma mənim bütün şəhərdən olar tanıyır. Tam çok güzel hem tabii evvel tanıdığı bu Cemil abim yine de öyle bir demiş şey, yani öyle bir 15 yaşı var hani sığıp kaçır. Kardeş yani, ben bize şöyle bir şey diyeyim de sen el onu familiyasını gözü geldi. Şirin ol. Şirin çok şirin ol. Ben Allah'ın abim Şirin ol yazmışım adını. Şirin ol bilir, abim yazmışım. Şirin ol yazmışım. Yani Allah sizden de razı olsun. Büyüküyüm ben yani şehit ailə tək mənə yox, şehit ailə yani, gəzəndə mən elə başa düşürəm ki, onlar balaca rahatlar alır. Ama kimsəsi orada bəzə də insanlar danışırdı ki, ildən ilə keçdi, şehitdən qorudur. Görürəm, amma yox. Rahminə baxıram, hər gün ona baxıram. Dişi orada zəng eləməsəm də, amma WhatsApp-da sözü baxdırım. Görürəm ki, hər gün, hər dəfə bir şehit ailəsini yandır, hər gün. Ucu şehit ailesi o deməkdir ki, fikirləşir ki, yox, bizim o da imkan verməliyik biz. Böyük, çox böyük təsadüfdür ki, Ramili Bakıda tapa bilmişik, Cəşənbə axşamı. Bax, qismətə baxın ki, siz də gözləməzdiniz ki, şəhidimiz düzdür, Allah rəhmət eləsin. Amma belə dost kimi Cəşənbə axşamı, hamımızın evində oturardı, kim gəlib kimin evinə durardı. Amma dost kimi sizin şəhid övladınızı ocağına, sizin ocağınıza, siz valideynlərə təşəkkür edirik. Allah sizləri var eləsin ki, bu cür vətənpərvər oğullar böyük, düz, bizlərlə çiğin-çiğinə bizim yarım qalmış işimizi necə lazımdır? Ali Başkomandanın dəmir yumruğunun altında yumruqlarımızı birləşdirdik. Torpaqlarımızı azad elədik. Analarımızın, bacılarımızın üzünə dik baxa bilirik. Dövlətimizdən kənardan bizə necə baxırlar, üzünüz yaxşı bilirsiniz. Allah bu şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin ki, bizim alnımız açıq, üzümüz ağ eləmək. Var olun, sizə yenə təşəkkür edirik. Həmişə yanınızdayıq. Daim bir zəngə Qoşqar müəllimə hər hansı birimizə desəz, lazım olsa gələcəkdən nəvələrizə, qalan övlətlərizə, ev tikmək lazım olsa, valla. Bax, bu qardaşımızı əvəz eləyə bilərik, ən azından ələməyindən kömək eləyərik sizə. Var olun. Var olun. İstəyirəm ki, bizim övlətlərimizə şəhid olun.